bugünün qəhrəmanları olan market əməkdaşları. Yüzlərlə insan gəlir, maskalı maskasız. Satıcı işləmək istəyənlər tapılmır. Yalancı kampaniyalar başlayır. Özümüzdən yararlanır ki, bir-birimizə paylaşırıq. Evdə qalanları aldadanlar. Yoxlamanız tövsiyə olunur. Koronavirus qorxusunun yaratdığı stres. Psixoloji təsirləri necə azaltmaq olar? Siz evdə qalın, biz xəbər verəcəyik. Karantin müddətində düz 3 saat canlı yayında olacağıq. Günə doğru izləyin.